Həqiqətən də nə qədər böyük itki versə də Rusiya hücumları davam etdirir. Və mən xatırladım ki, bu hücumlar düzdür, çox böyük hücum deyil, amma xırda qruplarla 9 aydır ki davam edir. Və bu hücumlarda Rusiya həddindən artıq böyük itki verir. Bilirsiniz, təbiidir, bunu hər kəs bilir ki, müdafiə olunmaq, həm də əvvəlcədən hazırlanmış mövqelərdən müdafiə olunmaq daha asandır nəinki hücuma keçmək. Baxın, indi müxtəlif videolar yayılır, görürsünüz ki, o hücum qrupları, bəziləri piyada gəlirlər, bəziləri motosikletlərdən istifadə edirlər, müxtəlif maşınlardan istifadə edirlər, mülki maşınlardan istifadə edirlər və onların böyük əksəriyyəti getmək istədikləri yerə gedib çıxa bilmirlər. Həddindən artıq böyük itkilər verir Rusiya ordusu və 9 aydır belə davam edir. Yəni, Rusiya faktiki bu il üçün hazırladığı o hücum rezerv qüvvələrini tükətir və tükətməyə doğru gedir. Mən bəzən hətta təəccüblənirəm ki, başa düşdük ki, avtoritar rejimdir, insan həyatının böyük önəmi yoxdur, amma dövlətin strateji maraqlarına da uyğun deyil, axı bu qədər bədxərcliklə Rusiyanın bütün qüvvələrini tükətmək, bu qədər itkilər bahasına bu hücumları davam elətdirmək. Və mən düşünürəm ki, burada yalnız rasional izah bu ola bilər ki, Putin və komandası hesab edirlər ki, biz sıxaq-sıxaq Ukraynanı və bütün qərbi və atəşkəsə nail olaq. Yəni, onlar qısa müddətdə atəşkəsə nail ola bilməsələr, indiki templə, indiki sürətlə, dinamika ilə hücumları davam elətdirə bilməyəcəklər. Çünki neçə bir il ərzində hazırladıqları rezervləri həmin bu hücumlarda xərcləyirlər. Ukrayna da tiki verir, amma qətiyyən Rusiyanın verdiyi itkilərlə müqayisə oluna bilməz. Ona görə də birinci bunu dəqiqləşdirək ki, bəli, həqiqətən də onlarla kəndi Rusiya bu hücumun gedişində işğal edib. Üst-üstə özləri deyirlər ki, 1000 kvadrat kilometrdən biraz artıq, Ukrayna deyir ki, 840 kvadrat kilometr. Yəni, Allah bizdən uzaq eləsin, bizim bir rayonun yarısı qədər bir ərazidən söhbət gedir. Ukrayna üçün ümumiyyətlə çox kiçik ərazidən söhbət gedir. Ukraynanın 603 min kvadrat kilometrdir ərazisi və onun üçün orada söhbət deməli 1000 kvadrat kilometrdən söhbət gedəndə 600-də birindən gedir. Təsəvvür elədiyiniz. Deməli, ona görə də çox xırda nəticələr əldə edir. Təsəvvür edin ki, aylarla mübarizə aparırlar, savaş aparırlar, 10 min nəfər insanın müharibədən əvvəl yaşadığı qəsəbələrin uğrunda. Məsələn, Çasovyar kimi, Volsansk kimi. 10 min nəfər, 13 min nəfər adam yaşayan qəsəbələri 3 ay, 5 ay, 6 ay savaşırlar, onu işğal edə bilmirlər. Bütün bu 9 ayın ərzində ancaq xırda kəndləri işğal edə bilirlər. Bunu birincisi dəqiqləşdirək və bu çox böyük itki bahasınadır. Və Rusiyanın bunu sonsuza qədər davam eləmək imkanı yoxdur. Çünki artıq deməli, o müqavilə ilə orduya cəlb eləmək mexanizmi işləmir. Mən bundan əvvəl demişdim, artıq yerli büdcədən o müqavilə ilə cəlb olunan hərbçilərə ayrılan vəsait 5 dəfə artırılıb. Bəzi bölgələrdə 10 dəfə artırılıb. Yəni, adam toplaya bilmirlər artıq. Bundan sonra savaş davam eləsə, ya Putin yeni səfərbərliyə getməlidir, bu da əlavə siyasi gərginlik yaradacaq Rusiyanın daxilində, yaxud da artıq insan qıtlığı orduda çox açıq şəkildə görünəcək. Ukrayna tərəfdə vəziyyət necədir? Əlbəttə, Ukrayna üçün də çətindir. Amma Ukrayna artıq Rusiya təbliğatına fikir vermir. Bu səfərbərlik məsələsini nəhayət gec oldu, səhv elədilər. Onu biraz tez eləmək lazım idi. Amma nəhayət səfərbərliklə bağlı qanunu da qəbul edirlər, artıq proses də başlanıb. Və may ayında qanun qəbul edilib, artıq Ukraynada 4 milyon nəfər hərbi mükəlləfiyyətli qeydiyyata düşüb könüllü şəkildə. Təsəvvür elədiyiz, 4 milyon nəfər. O Rusiya təbliğatına bizim uyan bəzi soydaşlarımız var, ay, heç kim savaşa getmək istəmir, əlbəttə çətinləşib əvvəlki qədər deyil. Bilirsiniz, Ukraynadan orduya nə qədər könüllü adam gedib? 700 min nəfər. Könüllü gediblər. Birinci dalgada, necə bizim o 44 günlük savaşda böyük bir insanların içindən belə ürəklə gəlirdilər savaşmaq istəyənlər, hətta hərbi komissarlıqlar seçib götürürdülər, ya imtina edirdilər. Eləcə də Ukraynada böyük bir axın vardı. İndi o axın yoxdur. Başa düşdü, 100 minlərlə insan ölüb, uzun çəkib savaş. Amma qanun qəbul edilənindən sonra 4 milyon nəfər hərbi mükəlləfiyyətli öz məlumatlarını hərbi komissarlıqlara təqdim edib. Hələ bu günə qədər, amma proses davam edir. Ukrayna hesablayır ki, onun 11 milyon nəfərə qədər hərbi mükəlləfiyyətlisi var. Yer gəlmişən, görün nə qədər böyük bir resursdan söhbət gedir. Ukrayna da balaca dövlət deyil. Və təkcə bu günə qədər o qeydiyyata düşmüş
o 4 milyon nəfər hərbi mükəlləfiyyətlinin 10% orduya cəlb olunsa 400 min nəfər eləyir. Bu günlərdə Zelenski elan elədi ki, 14-15 briqadamız hazırdır. Silahla biz onu təhsil edə bilməmişik, ona görə qoşula bilmirlər. Amma indi pullar da var, silahlanma da olacaq. Deməli, yaxın vaxtlarda həmin o rezervlər formalaşacaq. Rusiya bu məsələdə geri qaldı. Siyasi mülahizələrlə ki, onlar bütün ümidlərini bağladılar müqavilə ilə hərbçi cəlb eləməyə, o da çətinləşib artıq. Dediyim kimi, bu payız o dilemmanın qarşısında qalacaq Rusiya hakimiyyəti. Ya müdafiə döyüşlərinə keçib minimum itkilərlə bir təhər prosesi uzatmağa stafqa edəcəklər, yaxud da yeni səfərbərliyə getməli olacaqlar. Digər baxımdan, Rusiya bu qədər resursu hardan alır? Həqiqətən də axı Ukrayna çox böyük kömək var. Biz danışırıq, 100 milyardlarla Ukrayna kömək edilir. Bəs Rusiya necə bu resursları əldə edir? Birincisi, Rusiya çox zəngin ölkədir. Bunu biz növbət dəfə xatırladaq. Deməli, baxmayaraq ki, trilyonlarla dollarlıq itki verib Rusiya, Rusiya dünyanın ən zəngin təbii sərvətlərinə görə, deməli, təbii ehtiyatlarına görə ölkəsidir. Və ona görə birinci, əlbəttə ki, rezerv buradadır. İkincisi, Rusiyanın çox böyük SSR-dən qalma hərbi silah arsenalı vardır. Yəni, bu ötən 2,5 il ərzində daha çox SSR-dən qalma silahlardan istifadə olunub. Təyyarəsindən raketlərinə qədər, yer gəlmişən köhnə raketlərin hamısı atılıb qutarıb. İndi deməli, ancaq istehsal edib, sonra atılır demək olar ki. Mərmilər, artilleriya, tanklar, demək, piyadaların döyüş maşınları, zirehli transportyorlar, dəhşətli dərəcədə böyük ambarlar qalıb SSR-i vaxtından. Bu 2,5-ı onunla yola veriblər. Amma indi onların hamısı tükənir. Hamısı tükənir. Mərmi də tükənir. Hətta tank da tükənir. Baxın, o statistikada indi açıb baxsaz internetdə deyəcəklər ki, 15 min Rusiyanın ehtiyatda ambarlarda olan deməli, tankı vardı. Onun yalnız 20%-ni düzəldə bilirlər. Yəni, ilə 600-700 tankı bərpa edə bilirlər həmin ambarlardan. Amma o da maksimum imkanı 20%-dir. O 15 min tankın 20%-i ələ gələn olacaq. Onu bərpa edib köhnə tanklar, T-62-lər və s. qoyacaqlar onu, deməli, hərbi hissələrə göndərəcəklər. O da tükənir artıq. Amma o tükənəndən sonra təsəvvür edin, necə ki, raketlər tükənib bir aya cəmi 80-90 günə, yəni 3 dənə raket istisal edə bilir o boyda Rusiya. Bir ay istisal edib 2 gün atır. Ondan sonra təzədən, deməli, bir 15 gün fasilə verməlidir ki, yenidən atmağa bir şey olsun. Eləcə də tanklar, məsələn, o ambar qutardı mı, qutarmaq üzrədir. Ambar qutarandan sonra, deməli, ilə 200-300 arası tank istehsal edə bilir. Tövbəsdə o boyda Rusiya. Deməli, ona görə də birinci, deməli, bunu vurgulayaq ki, o köhnədən qalma resurslar, rezervlər, SSR-dən qalma, onlar tükənir. Dövlətin, o Rusiyanın rezervində olan 300 milyardı dondurulub qərbdə. Amma bir 300 milyarda qədər də qızıl halında, Çin valyutası halında dururdu da. Deməli, o xalqın rifah fondunun pulları. Bizdə o neft fondu olan kimi, onlar da adı xalqın rifah fondudur. Deməli, həmin fondun pulları da gəlir. Onun hesabına olurdu. Vergiləri artırıblar. Bütün ağla gələn vergiləri artırıblar. İndi siz təsəvvür edin ki, şirkətləri soyurlar. Şirkətləri soyurlar. Baxın, müharibə başlayandan bəri Rusiyanın bütün şirkətlərinin dəyəri 36% düşüb. Nə deməkdir bu? Biraz bunu mən sizə izah edeyim. Deməli, Rusiyanın bütün bu özəl şirkətləri, dövlət şirkətlərinin bazar qiyməti 12-13 trilyon dollar eləyirdi. Mən rubldan çevirirəm bunu dollara ki, aydın təsəvvür eləməyə. Deməli, 12-13 trilyon dollar gəlib düşüb 8 trilyona. Təkcə Rusiyanın şirkətlərinin itkisi 4-5 trilyondur. Mən o çıxışlarımda tez-tez deyirəm ki, trilyonlarla dollar itki verir Rusiya. Baxın, təkcə şirkətlərin itkisi, dövlətin yox, təkcə şirkətlərin itkisi 4-5 trilyon arasıdır. Deməli, 36% hamısı ucuzlaşıb qiymətini itirib. Əhalinin üzərinə yüklüyürlər müharibənin yükünün müəyyən bir hissəsini. Necə? Rublun ucuzlaşması ilə, bunu bilirsiniz, müharibə başlayandan bir 50% dəyər itirib rubl. Başqa dövlətin tənzimlədiyi qiymətlərin hamısı qalxır. Baxın, müharibə başlayandan Rusiya, o böyük qaz istehsalçısı, əhaliyə satılan qazın qiymətini 34% artırıb, daha 8%-ə yanvarın 1-dən artıracaqlar, olacaq 42%.
deməli, əhaliyə satılan qaz. Niyə görə? Avropa Birliyini bazar kimi itirib, Gazprom artıq müflis olur. Təkcə ötən il 6 milyard dollardan artıq təmiz itkisi olub. Baxın, həmin o dövlətin gücünün qaynaqları, həmin o Rosneft, Gazprom kimi, bank sistemi kimi təşkilatlar idi. Onların hamısı tükənir artıq. Bax, bunu izah eləmək istəyirəm ki, deməli, köhnə rezervlər istifadə olunub tükənirdi. Dövlətin özündə qalmış valyuta rezervləri tükənir. Vergilərdə artırmaq potensialı artıq istifadə olunub. Şirkətlərdən sıxıb çıxarmaq 100 milyardlarla o da istifadə olunur. Xalqın üzərinə yükləmək o da istifadə olunur. Ona görə də Rusiyanın özünün də rezervləri tükənir. İnsan resursları da tükənir. Bu baxımdan hesab edirəm ki, baxmayaraq ki, hələlik Rusiya avtoritar rejim olduğuna görə, belə deyək, bütün itkiləri gözə alaraq hücum əməliyyatlarını davam elətdirir. Ola bilsin, hər gün olmasa da bir neçə gündən bir kəndi işğal edir. Amma Rusiya öz strateji ehtiyatlarını tükədir və bu şəkildə uzun müddət davam edə bilməyəcək və Ukraynanın isə daha çox onu güclə eləyəcək faktorların hamısı hələ qarşıdadır. Biz neçə aydır danışırıq, həmin o Patriotlar hələ gəlib çıxmayıb, bircə batareya gəlib çıxıb, baxın. Deməli, niyə görə çətindir onların gəlib, onların komandası hazırlanmalıdır, təlim görməlidirlər. Aprel ayında Almanya qərarı vermişdi, bu günlərdə gəlib çıxdı. Digərlərinin qərarı iyul ayında verilib, deməli, haradasa oktyabr ayına qədər bütün o vəd olunan hava hücumundan müdafiə sistemləri gəlib çıxacaq. F-16-lar hələ bundan sonra gəlib çıxacaq. Zavodlar hələ bundan sonra işə başlayacaq. Səfərbərlik hələ bundan sonra nəticə verəcək. Beləliklə, real olaraq döyüşdə Ukrayna özünün ən çətin zamanını yaşayır. Rusiya çətinliklə də olsa hücumları davam elətdirir. Amma perspektivdə Rusiyanın zəifləyəcəyi, tükənəcəyi, Ukraynanın isə gözlədiyi yardımları alacağı mərhələ hələ payızdan başlayacaq.